Sən bil ki, sənin arxanda sənin müəllimən var. Yəni, bu göz yaşları elə belə deyil, uşaqlar. Elçinin göz yaşları hamımızın ürəyinə baxır. Ona görə də hər zaman Elçinə dayaq oluruq. Nə vaxt Elçinin nə ehtiyacı olsa, mən müəlliməsi olaraq onun arxasındayım. Və bu gün mən nə elədim? Elçinin bir istəyini yerinə yetirdim, uşaqlar. Elçinin atasının portretini çəkdim və ona hədiyyə etdim. Böyle Elçin ehtiyatla davranmaq həyatını qurur. Bizim tutqun ağzından yaxşı rayonda təmin daşımaz. Mən səni bir baxma təbrik edirəm ki, sən belə bir atanın oğlusan. Bu bir fəxrdir. Hər kəsin atası var, amma belə ata hər kəsdə yoxdur. Ona görə mən sənə fəxr eləməyi bir daha məsləhət bilirəm ki, sən fəxr elə atandan, sənin də iyi atan var, qəhrəman atan var və biz hamımız bunun üçün qürur duyuruq. Rəsmi oxuduğum Bakı şəhəri 28 nömrəli tam orta məktəbin rəsm müəlliməsi Səkinə müəllimə çəkib. Səkinə müəllimədən xahiş elədim ki, atamın rəsmini çəksin. Səkinə müəllimə də sağ olsun, sözümü yerə salmayıb atamın rəsmini çəkdi. Buradan Səkinə müəlliməyə təşəkkürlərimi bildirirəm.